Qala qəsəbəsində boğulma yolu ilə qətlə yetirilib, bastırılan gəncin meyidi 3 ildən sonra aşkar edilib. Atdıq dəriyə, üstünü betonladıq üçün. Ümumilikdə 55 il müddətinə azadlıqdan məhrum olunan Bakı şəhər sakinləri Fuad Məmmədzadə, Ramil Əsirov və qeyrilərinin cinayətçi. Gəldim, bağı gördüm, öldürüblər. Qorxudan mən evə getdim. Ceyhun Həmidovun təqdimatında, Kriminalda, Şənbə günü saat 19:30-da.